Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində gərginliyi artırmaq məqsədi ilə iri çaplı pulemyotlardan, qumbaratanlardan, snayper tüfənglərindən, 60, 82 və 120 mm-lik minatanlardan və digər artilleriya qurğularından da istifadə etməklə sutka ərzində ateşkəs rejimini 74 dəfə pozub. Müdafiə Nazirliyi xəbər verir ki, Ermənistan Respublikası Berd rayonunun Əgepar, Mososgex və Çinari kəndlərində yerləşən mövqeylərdən, Tovuz rayonunun Əlibəyli və Ağdam kəndlərindən, Çəmbərk rayonunun Çil kəndində və atsız yüksəkliklərdə yerləşən mövqeylərdən, Qədəbə rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərimizə ateşə tutub. Tərtar rayonunun işğal altında olan Göyarx, Ağdam rayonunun Yusifcanlı, Mərzili, Xocavənd rayonunun Krapatkina, Füzuli rayonunun Aşağı Veysəli, Gərvənd, Qaraxanbəyli, Aşağı Seydəhmədli, Qorqan, Kürtlər, Horadis kəndləri yaxınlığında, həmçinin Tərtər və Xocavənd rayonları ərazisindəki asız yüksəliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri ateşə tutulub. Düşmən cavab ateşi ilə susturulub.